Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel mürselin. Ala nebiyyina Muhammed. Ve ala alihi ve sahbi ecma'in. Rabbimize şükürler olsun. Uca Allah'ın salamı, salavatı, Peygamberimiz sallallahu aleyhi ve sellem, onun ehli beyti, ashabları üzerine olsun. Uca Allah Teala bizleri ilim almada müvaffak eylesin. Uca Allah Teala bizleri Peygamberimiz sallallahu aleyhi ve sellemin sünnəsini, buyruqlarını öyrənən, əmr edən qullarını eləsin. Uca Allah da sonumuzu gözəl eləsin, gözəl sonluqla bu dünyadan köçməyi nəsib eləsin. Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin həyatını oxuyurduq, bəzi məsələlərə toxunurduq, yəni Mədinə dövründə baş verən hadisələr və bunlardan biri də Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Xəndəy döyüşündən sonra Bəni Qureyzə, yəni Yahudilərin yaşadığı yeri mühasirə alması. Çünki Peyğəmbərimiz sallallahu əleyhi və səlləmə xəyanət elədilər, əhdi pozdular. Onlar Peyğəmbərimiz əhd bağlamışlar ki, heç zaman Mədinəyə hücum eləməyəcəklər və kafirlərlə bərabər olmayacaqlar müsəlmanlara qarşı. Amma Xəndəy döyüşündə aldandılar, çünki elə bildilər ki, Xəndəy döyüşündə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm qalib gələ bilməyəcək. Müşriklər 10 min nəfərlə gəlib, böyük bir ordu ilə gəlib. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Bəni Qureyzəyə əlbəttə ki, özü gəlir, əvvəlki söhbətimizə bu yeri toxunmuşduq və Peyğəmbərimiz s.ə.v-in yanına bir neçə adam göndərlər, bunlardan birisi də Amr ibn-i Sa'di Əl-Qurazi. Amr ibn-i Sa'di Əl-Quraz özü Bəni Qureyzədandır. Gəldi ki, ya məşərə Yahud, ey Yahudilər, siz Məhəmmədlə, özü Yahudilərdəndir, siz Məhəmmədlə əhd bağlamışsınız, heç kimsəyə onun əleyinə, yəni düşmənə yardım etməyəcəksiniz. Əksinə, Məhəmmədə yardım edəcəksiniz, əgər Mədinəyə hücum olsa. Peyğəmbərimizlə bağladıkları müqabilə bu idi. Amma siz tam tərsini etdiniz, Məhəmmədlə bağladığınız müqabilə əhdi pozdunuz və onun əleyinə çıxdınız. Siz ya, yəni özü bunlara təklif verir, deyir ki, əgər deyir, başqa təkliflərə razı deyilsiniz, o zaman əgər Məhəmmədin dinə tabi olmaq istəmirsə, o zaman Yahudiliyi də sabit olun, amma cizyə verin. Cizyə nədir? Yəni, öz yurdunuzda qalırsınız və müsəlmanlara xaraj verin, cizyə verin. Bilmirəm, hələ Məhəmməd onu qəbul edəcək, yoxsa yox. Deyirlər ki, xeyr, biz ərəblərə heç zaman xaraj, yəni cizyə vermək. Ölüm bundan daha xeyirlidir, subhanallah. Hansı ki, Peyğəmbərimiz s.ə.v-də cizyə onsuz da razı olmayacaq idi. Bir dəqiqə. Bir dəqiqə telefonu düzəldərsən. Və dedi ki, fə inni bəri umminkum. Mən sizdən uzaqam. Yəni, çünki o, Yahudi olsa da, Bəni Qureyzədən olsa da, Yahudilərlə bərabər Peyğəmbərimiz s.ə.v-ə qarşı olmamışdı. Və sonra Peyğəmbərimiz s.ə.v-in yanına adam göndərdilər. Biraz çəkilişlər az edin də xahiş edin. Biz özümüz canlı yayını eləyə bilmirik. İnternetdən çıxıq xahiş edin. Amma bütün internet dayandı. Çox girirlər, alınmır sonra. Biz eləyə canlı yayın kifayətdir. Sonra Peyğəmbərimiz salın yanına adam göndərdilər, Yahudilər. Deyirlər ki, Bəni Nadir, yəni əvvəlki Yahudi qəbilələri olan hökmü bizə də verir. Onların hökmü nə idi? Onlar da Peyğəmbərimiz s.ə.v müxalif olduqları üçün Peyğəmbərimiz s.ə.v onları Mədinədən çıxarmışdı. Dedilər ki, öz mal mülkümüzlə çıxırıq, ancaq silahdan başqa. Peyğəmbərimiz s.ə.v qəbul etmədi, dedi yox. Ondan sonra dedilər ki, mal mülkümüzü də qoyuruq, silahımızı da qoyuruq, buranı tərk edirib gedirik. Yenə Peyğəmbərimiz s.ə.v nədir? Razı olmadı. O zaman Bəni Qureyzə bildi ki, Peyğəmbərimiz s.ə.v onlarla razı olmur. O zaman onlarla arasında əlaqəsi olan, yəni əvvəl ittifaqları olan Avs qəbilələr olsun, digərlər olsun, onların yanına adam göndərdilər ki, biz neyini? Yəni bizə məsləhət verin. Çünki çox sıxıntı durumdadılar.
Peygamberimiz sallallahu aleyhi ve sellem adam gönder, deyirler ki bize Ebu Lübabe'ni gönder. Ebu Lübabe sahabelerden birisidir radıyallahu anhu. Neye göre onu gönderdiler? Ebu Lübabe İbni Abdülmunzir. Çünkü o evvel Beni Kureyze ile onun arasında müttefikliği var idi. Aralarında sülh var idi. Aralarında. Onu gördü ki onu gönder bizim yanımıza. Biz onunla məsləhətləşək. Ebu Lübabe kimdir? Sahabe. Sahabe olan yanına gələndə başlayırlar uşaqlar, qadınlar qışqırmağa, ağlamağa və onlara qarşı biraz qəlbində mülayim yaranır. Deyirlər ki, Ebu Lübabe, biz Məhəmmədin hökmə razı olaq, yoxsa yox. Ebu Lübabe'ni o zamandan tanıyırlar. Sən bizə bir yol göstər. Biz Məhəmmədin hökmünə razı olaq, yoxsa yox. Ebu Lübabe de görəndə ki, qadınlar, uşaqlar ağlayır. Deyir ki, yəni sözlə demir, boğazını göstərirdi. Yəni, Məhəmmədin hökmü sizin haqqınızda hamınız qətl edəcəksiniz. Yəni, sizi bağışlamayacaq. Xəyanət etdiniz. Əli ilə göstərir. Və sonra deyir ki, Allah and olsun ki, deyir, donub qalır yerində ki, mən deyir, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm hökmünü açıqlamış oldum onlara. Sanki deyir, xəyanət etdim Allah Rəsuluna qarşı. Bu hökm Peyğəmbərimiz hökmü çoxu bilmirdi. Və sonra mən deyir, Peyğəmbərimiz üzrə necə baxacam? Subhanallah. İnsan da səhv eləyir. Deyir ki, Allah mənim tövbəmi qəbul etməyincə, mən Rəsulullah sallallahu əleyhi və səlləm yanına getməyəcəm. Gedir Peyğəmbərimizin məscidinə, özünü orada bir məscidin dirəyinə bağlayır. Deyir, Allah Teala mənim haqqımda, mənim tövbəmi qəbul etməsə, mən Allah Rəsulunun yanına gedə bilmərəm. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm məscidin dirəyi nə idi? Ağacdan idi o zaman. Və həqiqətən də gəlir o məscidə, özünü orada nəyir? Bağlayır. Ta deyir, Allah mənim tövbəmi qəbul edənə qədər. Çünki mən səhv elədim. Onlarla əvvəl yaxınlığı olub, əlaqələri olub və hökmü açıqlayıb. Peyğəmbərimizin nədir? Gizli hökmünü açıqlayıb. Allah'ta ayindir. Ya eyyühellezin əmən, ey iman gətirənlər. Lə təxunullah və rəsul. Allah və rəsulünə xəyanət etməyin. Və əntum tə'ləmun, bildiyiniz halda. Və Peyğəmbərimiz s.ə.v. görür ki, Ebu Lübabe yenidən geri qayıtmır. Və deyir ki, Rasulullah s.ə.v. bilir nəyə görə geri qayıtmır. Peyğəmbərimiz s.ə.v. deyir ki, ləv cəəni, əgər birbaşa mənim yanıma gəlsəydi, ləstəğfərtu ləhu, mən onun üçün bağışlama diliyərdim. Əmmə idə fəalə mə fəal, amma onun mənim yanıma gəlmədi, özünü dirəyə bağladı, Allah onun tövbəsini qəbul edənə qədər mən də heç bir şey etməyəcəm. Yəni ona bağışlama diləməyəcəm, onu çağırmayacağım. Ebu Lübabe 6 gecə özünü dirəyə bağlayır. Həyat yoldaşı sübh namazına gəlir, ona yemək verir, yenidən qayıdır. Deyir, Allah mən tövbəm qəbul etməsə, mən Rasulullahın üzünə necə baxaram? Və Allahına ayəndir, Tövbə surəsi 102-ci ayə. وَاَخَرُونَ اِعْتَرَفُوا بِذُنُوبِهِمْ O kəslər ki, günahlarını etiraf etdilər. خَلَتُوا عَمَلًا صَالِحًا وَاَخَرَ سَيِّئًا Yaxşı əməllərinə pis günahları qarışdırdılar. عَسَاللَّهُ وَلَيْكُمْ سَلَّمُ عَسَاللَّهِ يَتُوبَ عَلَيْهِمْ Allah onların tövbələrini qəbul edər, tövbə etsələr. اِنَّ اللَّهَ غَفُورٌ رَحِيمٌ Həqiqətən Allah bağışlayandır, rəhimdir. Və Allah'tan inədi, Tövbə surəsi 102-ci ayəni indirdi. Yəni, Allah təala hər bir insan tövbə edərsə, Allah onun tövbəsini eləyər, qəbul edər. Ona görə bu ayə nəyə dəlildir? Sahabələrin imanda güclü olmasına dəlildir. Dərhal səhv etsələr, dərhal tövbə edərdilər. Tövbələrindən qayıdardılar. Allah da onları belə vəsf eləyir. Yəni, insanlardan bəziləri var ki, onlar şeytan onu aldatanda dərhal neyələr? Tövbə edərlər. Yəni, bu baş vermiş hadisə Ebu Lübabe hadisəsi. Və sonra Bəni Qureyzə Peyğəmbərimiz sahəsində hökümünə nədir? Razı qalır. Görürlər ki, nədir? Çıxış yolu yoxdur. Və o zaman təslim olurlar. Peyğəmbərimizin hökümünə təslim olurlar. Hansı ki, Ebu Lübabe'nin işarə etdiyidir.
Bile bile ki onlara buradan çıxış yolu yoxdur. Çünki Allah Teala qəlblərinə qorxu salır, mənəviyyatları düşür və o dərəcəyə qədər ki Əli ibn Əbi Talib onların qalasına yaxınlaşır və qışqırır. Yəni içərisində kim var idi? Əli ibn Əbi Talib özü var idi, Zübeyr ibn Əvvam var idi. Və deyir ki, ey iman dəstəsi, yəni öz yanında olanlara səslənir. Allah and olsun ki, yəni hamısının qisası deyir bunlardan alınacaq və onların qalaları fəth olunacaq. O zaman bunu da görəndən sonra dərhal dedilər ki, bizim təslim olmaqdan başqa çarəmiz nədir? Yoxdur. Və Peyğəmbərimiz s.ə.v. dedi ki, kişiləri bir yerdə bağlı saxlayın. Yəni sayları 400-ə yaxın idi. 400-ə yaxın idi. Hətta bu vaxtı Avus qəbiləsindən gəlir, Avusdan olan arasında müqavilə var idi bəni Qureyzəyin arasında. Dedilər ki, ey Allah arasıdır, onlar bizim yaxınlarımızdır, onlarla müqabiləmiz olub. Necə ki, Xəzrəc qəbiləsi də o zaman səndən yardım diləmişdi Bənu Nadirə qarşı, Bənu Qaynoqaya qarşı. Peyğəmbərimiz salsa nə dedi? Dedi ki, yox. Çünki burada xəyanət böyük idi. Məkkə müşkələrlə birləşib Mədinəyə qarşı hücum etmək planları nə idi, var idi. Və Peyğəmbərimiz salsa nə deyir ki, xeyr. Deyir ki, o zaman Peyğəmbərimiz s.ə.v. Ey məşər əl-əvs, ey əvs qəbiləsi, sizin içərinizdən bir nəfər hökum versə razısınız, yəni mən hökum vermirəm, sizin içərinizdən, əvs qəbiləsindən bir insan hökum versin, bunların xəyanətinə qarşı biz neyiniyə? Dedilər ki, bəli, razıyıq. Dedi, o zaman Səd ibn Muazı çağırın. Səd ibn Muaz, o məşhur nədir? Sahabə. O zaman haradaydı? Peyğəmbərimiz s.ə.v. məscidində. Onu Peyğəmbərimiz s.ə.v. məscidin kənarında onun üçün bir çadır hazırlamışlar. Orada müalicə alırdı. Evi uzaq olduğu üçün Peyğəmbərimiz s.ə.v. getməyi qoymur. Çünki xəndəkdə oxla yaralanmışdı və o zaman damğa basırdılar qanın saxlamaq üçün. Əli şişmişdi və orada neynir? Müalicə alırdı və Peyğəmbərimiz s.ə.v. hər zaman neynirdi? Onu ziyarət edirdi. Və Peyğəmbərimiz s.ə.v. Sədini Muazın yanına adam göndərir. Peyğəmbərimiz Bəni Qureyzədadır. Bunlar hələ Mədinədə, yəni Mədinənin kənarı. Və Səid ibn Muazı gətirirlər uzun qulağın üzərində. Düşünün, üzərinə bağlayıblar. Çünki xəstədir, yarası var, dayana da bilmir. Subhanallah. O zaman dedi ki, bunlar bax, yəni sizin etibar etdiyiniz, yəni bunun hökmünə inandığınız bir insandır. Səid ibn Muaz çatır və Bəni Qureyzə haqqında gələndə Səid ibn Muaz Peyğəmbərimiz buyurur ki, qalxın seyyidinizi uzun qulaqdan endirin. Seyyid, yəni ağanız. Səid ibn Muazın nə idi? Fəziləti. Ağanızı endirin. Endirdilər və Səid dedi ki, hökmün nədir? Səid ibn Muazın hökmünə razı olmuşlar. Dedi, sənin hökmün nədir? Dedi, hökmün odur ki, onların kişiləri hamısı öldürülsün. Qalan hər bir şey qənimət götürülsün. Peyğəmbərimiz sonra deyir ki, artıq Allahın hökmü ilə hökm etdin. 7 səman üzərindən Allahın hökmü ilə hökm etdin. Yəni, onları bağışlamırlar böyük xəyanətinə görə. Çünki Peyğəmbərimiz əhd bağlamışdılar, amma neynədilər, xəyanət elədilər. Ondan sonra Peyğəmbərimiz s.ə.v. əmr edir, onları Ramlə bintül Hərif, onun evində, yəni onun yaşadığı yerdə, Bəni Nəccar qəbiləsində olan bir qadın orada nədir? Onları hamısını həbs eləmişdilər, yəni bağlamışlar. Sonra Mədinənin ətrafında xəndəklər qazılır və onların hamısının boynu vurulur. Çünki Peyğəmbərimiz salsa nədir? Onların böyük xəyanəti nədir? Bağışlamadı. Və onların hamısı nədir? Boynu vuruldu. Və bununla bərabər də düşünün, onların içərisində Huyey İbni Əxtab Huyey ibn Əxtab özü Bəni Qureyzə qalasına sığınmışdı. Özü başqa qəbilədən idi. Ora sığınmışdı. Demişdi ki, mən sizə onları qızışdırıb Peyğəmbərimizə xəyanətə çağıran kim idi? Huyey ibn Əxtab. Və ilk dəfə Peyğəmbərimiz s.ə.v. onu deyir, gətirin, gətirirlər. Deyir ki, hər əxzək Allah, deyir, Allah səni bugün deyir, zəll etdi mi? Subhanallah. Deyir ki, Huyey, baxın, İnsan inatkarlığı, demir, mən İslamı qəbul etdim, bağışlama diləyirəm, baxın.
Deyir ki, bəli, bugün sən qalib oldun. Baxın, mən buna görə öz nəfsimi də qınamıram, deyir. Baxın, öz nəfsimi də qınamıram, deyir. Deyir ki, ey insanlar, bu Allahın qədəridir. Allah təala bəni İsrailə yazıb. Səbirli olun və sonra nədir? Onun da nədir? Boynu vuruldu. Və bəni Qureyzadan bir qadından başqa heç bir qadını Peyğəmbərimiz salasının öldürülməsinə icazə vermir. Biz Peyğəmbərimiz salasının döyüşlərdə qadın, uşaq, qocanı öldürmək icazə verməzdi. Hə, o qadın döyüşürsə başqa. Amma əhali içərisindən deməzdi, deyərdi ki, onlar nədir? Toxunmayın. Amma bir qadından başqa onu edamına Peyğəmbərimiz salasına icazə verir. Çünki nəyə görə? Düşünün, o ona görə ki, o bir sahabəni öldürmüşdü. Sahabəni öldürmüşdü. Sahabənin üzərinə atmışdı. Böyük bir dənə o zaman əl dəyirmanı deyirlər. Əl dəyirmanı atmışdı, sahabəni öldürmüşdü. Subhanallah. Ona görə ancaq nədir? O qadınlar içərisində öldürülür. Əlbəttə ki, Peyğəmbərimiz s.ə.v burada xilas olan kim olur? Amr ibn Sa'd el-Quradi. Çünki o onlarla bərabər Yahudilərdən olsa da Peyğəmbərimizə xəyanət etməmişdi. Hətta bir gün gəlir Peyğəmbərimiz s.ə.v yanına, oradakı Məhəmmədül Məsələn var idi, görür onu, deyir, neyini sən, deyir burada. Deyir ki, mən heç zaman Məhəmmədə asi olmadım, yəni xəyanət etmədim. Ona görə də Peyğəmbərimiz s.ə.v onun yanına gəlir, Peyğəmbərimiz bağışlayır, çünki o ona qarşı xəyanət etmir, deyir ki, zəkə raculun nəccahlı bivafaihi. Allah onu vəfalı olduğuna görə xilas elədi. Yəni, Peyğəmbərimiz s.ə.v neynədi? Xəyanət etmədi. Ondan sonra Bəni Qureyzadan qalan bütün qənimət paylandı. Çoxlu sayda, yəni düşünün, qılınc, 500-dən çox qılınc, qalxan, 1000-dən çox, yəni ox, həmçinin hər bir şeylər nədir? Peyğəmbərimiz s.ə.v sahabilər arasında payladı və Peyğəmbərimiz s.ə.v nədir? Özünə, yəni hamısını, bu gedəb hamısını neynədi? Payladı. Bəni Qureyzədə ancaq şəhid olan kim idi? Müsəlmanların 3 nəfər. Xəllad ibn-i Süveyd, hansı ki o qadın onun başının üzərinə atmışdı. Və o, Peyğəmbərimiz s.ə.v buyurur ki, o şəhiddir və ona 2 şəhid savabı var. Subhanallah. Və sonra qadın nədir? Öldürüldü. Digər kim idi şəhidləri? Əbu Sinan ibn-i Muhsin. Ukaş ibn-i Muhsinin qardaşı idi. Biz Ukaş ibn-i Muhsin elə bir dərəcəyə çatır ki, heç kimsə o dərəcəyə çatmıyor. Peyğəmbərimiz s.ə.v bir gün deyir ki, məsciddə ümmətimdən 70 min insan var ki, onlar sorulsalsız cənnətə girəcəklər. Ukaş ibn-i Muhsin qalxır, deyir ki, ey Allah rəsul, dua elə mən onlardanam. Deyir, sən onlardasan. Sonra digəri qalxır, mənə dua elə, deyir ki, hamımızı kim keçdi? Ukaşa keçdi. Yəni o şərəfə layiq oldu kim? Ukaş ibn-i Muhsin. Bu həmçinin Əbu Sinan ibn-i Muhsin Ukaş ibn-i Ukaş ibn-i Muhsin qardaşı idi. Ona görə də ondan sonra əlbəttə ki, Allah təala onları neynədi? Zəllə elədi. Peyğəmbərimiz s.ə.v müxalif olduqları üçün zəllə elədi onu. Nəyə görə ona deyir ki, Peyğəmbərimiz s.ə.v sənin 2 şəhid savabı qazanırsan? Deyir ki, çünki ona görə 2 şəhid savabı qazanır ki, onu əhli kitab öldürüb. Yəni, müşriklər öldürməyir, onu əhli kitab öldürüb. Ondan sonra Sa'd ibn Muaz, baxın, Bəni Qureyzə hökum verir və o Allaha bir dua etmişdi ki, Allahım, Bəni Qureyzə barəsində hökum verənə qədər mənim ömrümü neynə, uzun eylə. Yəni, canımı alma deyə dua etmişdi. Sa'd ibn Muaz. Sa'd ibn Muaz 6 il İslamda olur. Amma elə bir məqama çatır. Ona görə bəzən görürsən, bəzələr deyir ki, mən İslamda gecəm, sən tezsən. Xeyr, onunla ölçülmür. Ola bilər ki, insan birisi gec gəlsin, namaza, ibadət gec başlasın. Amma imanına görə, səmiyyətinə görə ondan 20-30 əvvəl olandan daha çox Allah dərgahında yüksək məqama ucalsın və cənnətin ən yüksəyini qazansın. Yəni, burada dinimiz əsas müddət məsələsi deyil. Əsas nədir? Sidq ürəklə Allaha ibadət eləməyə. Ona görə də Sa'd ibn Muaz nədir? Hökmünü verdi, dua etmişdi və ondan sonra deyir ki, ey Allahım, artıq bugünə qədər məni yaşatdın, yəni bu günü də gördüm və dua edəndən sonra əlindəki o yara açılır, qan fışqırır. Ondan da neyiniyir? Dünyasını dəyişir, şəhid olur. Çünki altın möhlət istəmiş ki, Bəni Qureyzə
barəsində o hökm verilənə qədər, sonunu görənə qədər, nəfsim xoş olana qədər mənim nədir? Canımı alma. Ona görə Peyğəmbərimiz onu deyirdi ki, cəzakallah xeyran. Allah sənə xeyirlə mükafatlandırsın. Ey qövmün ağası, fəqad saddaqtallah. Sən deyə Allahın vədinə sadiq oldun, Allah da öz vədində sənə qarşı sadiq. Nə idi? Dua etmiş ki, mənim ömrümü uzun eylə, yəni ömrümü ömür ver mənə, o günləri nədir? Görüm. Həqiqətən də, yəni Səad ibn Muazın bu nədir? Fəzilətlərindən birisidir. Ondan nə zaman o yaralanmışdı? Xəndək döyüşündə. Yəni damarı kəsilmişdi, oxuna qırılmış. Peyğəmbərimiz s.ə.v. ora damğa vurur, o dəmir yandırır, basırlar. Yenidən şişir, qan sızır. İkinci dəfə vurur, yenə şişir. Sonra Səad ibn Muaz dua eləndən sonra altın eylədi. O qanı müəyyən vaxta qədər saxladı ki, Allahım, lə tux nəfsi, ey nəfsi, ey alma. Mənim canımı alma. Ta Bəni Qureyza haqqında o gözüm xoş olana qədər. Yəni onların xəyanətinə qarşı mən nə deyib? Xəyanətə qarşı onların halını, zəlil olduğunu görənə qədər mənə nə deyib? Uzun ömür ver. Hətta Səad ibn Muaz, baxın, 6 il İslamda olmuşdu. Onun şəhid olmasını, vəfatını Cəbrayil əleyhissalam xəbər verir ki, mən Peyğəmbərimiz sallallahu əleyhi və səlləmə Allah təala Cəbrayil əleyhissalamı endirib yer üzərinə Muaz, Səad ibn Muaza görə. Düşünün. Subhanallah. Deyir ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, Cə Cibrilun ilə Rasulillah. Rivayətdə gəlir Cəbri ibn Abdullahdan. Cəbrayil sən Peyğəmbərimizə gəlir, deyir ki, "Mən hədir Abdus Salih illəzi mətə." Bu o salih insan kimdir? Soruşur Peyğəmbərimizə bildiyi halda. "Futihat lahu abwabus sama." Onun üçün səmanın qapıları açıldı. "Və təharraka lahu'l arş." Rəhmanın ərşi titrədi. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm dərhal meclisə gələndə deyirlər ki, Səad ibn Muaz artıq nədir? Şəhid oldu. O da şəhid sayılır çünki döyüşdəki yarasından nə eləmişdi? Vəfat eləmişdi. Subhanallah. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Səad ibn Muazın cənazəsini çıxarkən xaraca musri'an. Sürətlə çıxır. Nəyə görə? Deyir gedək onun cənazəsində dəfnində, yəni onun yumağında biz iştirak edək. Çünki biz tez çatmasa mələklər onu yuyacaqlar. Çünki bəzi səhabələri mələklər nə eləmişdi? Yumuşdu. Subhanallah. Baxın deyir ki, Xəndək döyüşündə yaralanmışdı, ağırlaşmışdı. Sonra onu Rufeyd adına bir qadın müalicə edirdi. Hər gün Peyğəmbərimiz sallallahu əleyhi və səlləm səhər axşam onu ziyarət edirdi. Xəbər tuturdu. Və o günkü deyir, o, yəni dünyasını dəyişəndən sonra Peyğəmbərimiz sallallahu əleyhi və səlləm qaçaraq gedir. Deyirlər ki, ya Rasulallah, hətta yürüməkdə bizi yordun. Sahabələr yetişə bilmirlər. Deyir ki, mən qorxuram ki, bizdən sonra əvvəl mələklər gedər və onun cənazəsini yuyarlar. Necə ki, Hanzalanı mələklər onun cənazəsini, yəni meydini yuduğu üçün. Və Peyğəmbərimiz olsa nədir? Gəlir evinə çatır, görür ki, artıq nədir? Səidi yuyurlar və anası da ağlayır və deyir ki, Vaylun ummi Səadin Səadən. Yəni, Səadin anası, yəni buna necə dözsün deyir. Peyğəmbərimiz olsa deyir ki, yəni dil deyir. Dil demək dinimizdə qadağandır. Yəni, dil demək nə mənadır qadağandır? Yəni, həddini aşmaq və yaxud da, misal üçün, ölüm diləmək, saç yonmaq, sinə yırtmaq, Allahın qəza və qədərinə etiraz eləmək, vaxtından tez getdi, ölməli deyildi və ya Rabbi, belə sözlərlə dinimizə haramdır, olmaz. Qadağandır dinimizdə belə sözlər. Amma göz yaşı, bu Allahdan bir rəhmətdir. İnsan göz yaşı çökər yaxın üçün, gözündən yaş gələr. Amma qışqır, bağlaması, Allahın qəza və qədərinə etiraz etməsi, niyə belə oldu deməsi, qışqırması, yaxasını cırması, saçını didməsi, Allahım sən dinimizə haramdır. Və Peyğəmbərimiz s.ə.v. nə deyir? Gəlir, təsəlli verir əlbəttə ki. Deyir ki, Allahümmə innə sə'dən qad cəhədə fi səbilik. Allahım, Səad sənin yolunda cihad etdi. Və saddaqa rusuləq. Sənin elçilərini təsdiq eylədi. Və qada aleyhil və qada ləzi aleyh. Üzərinə düşəni yerinə yetirdi. Fəqbəl ruhəhu bi xeyri mə təqəbbəltə bil ərhə. Sən də onun ruhunu gözəl qarşıladın deyə, ruhlar kimi gözəl qarşıla deyə Peyğəmbərimiz salsa neyiniyir? Dua eləyir. Baxın, deyir ki, ləqad həbətə yəvmə mətə Səadil Muaz 70,000 mələkin. İləl ardı ləm yəhbütü qabrə zəlik. Səad ibn Muaz ölən günü ondan əvvəl enməyən 70,000 mələk enmişdi onun cənazəsində iştirak edən. İnsan vardı ki, cənazəsində mələklər olar.
Sa'd ibn Muaz'ın melekler, cenaze 70 bin melek. Melekler neyin edilir? Cenazesi iştirak edilir. Yani cenaze namazına iştirak edilir. Müminler onu taşıyarken iştirak edilirler. Qəbrə qoyarken iştirak edilirler. Meleklerin iştirak ne demektir? Dua edirlər. Allah'ın onun günahlarını bağışlar. Görün o kul dünyada necə köçür. 70 bin melek indirir. Hət ihtizazul arşı limonti Sa'd ibn Muaz. Sa'd ibn Muaz'ın vefatına göre Rahman'ın erşi de titredi deyir. Peygamberimiz sallallahu aleyhi ve sellem. Hâzellezî teharrake lehul arş. Buna göre deyir. Rahman'ın arşı titredi. Ve futehelle abbâbu sema. Semaların kapıları açıldı. Ve şehide seb'ûn elfen minel melâike. Ve 70 bin melek deyir. Onun cenazesinde iştirak eyledi. Ve Peygamberimiz sallallahu aleyhi ve sellem burada önemli bir şey deyir. Lekad dumme dammeten. Her bir mümin dünyadan köçenden sonra qəbirdə bir sıxıntısı var. Yani qəbirin onu sıxması var deyir. O herkes onu görecek. Sadece mümin için yüngüldür. Kafirler için şiddetidir. Hatta buyurur Peygamberimiz sallallahu aleyhi ve sellem. Eğer bir ondan xilas olmuş olsaydı Sa'd ibn Muaz xilas olardı. Hatta o belə onu gördü deyir. Onu gördü. Yani damma qəbirin onu sıxması. Yani bu mümin bunu yüngül bir şey kimi hissedir. Necə ki bir insan xəstələndə hissettiği bir acı kimi veya ona iğne vurulanda hissettiği bir acı kimi veya da insanın ruhunu bədəndən çıxanda hissettiği acı kimi. Yani kafir üçün nədir? Şiddetlidir. Veya da misal üçün qəbirdə sorusal imtihanı kimi. Yani bunu belə vəsf olunur. Subhanallah. La ilahe illallah. Yani her bir insan deyir bunu nədir? Mütləq deyir, görəcək. Amma mümin üçün azdı. Thumma furrica anhu. Sonra deyir, o qəbir sıxıntısından o da xilas oldu. Yəni, Sa'd ibn Muaz radiyallahu anhu. Ona görə, yəni, bu mümin üçün deyir, yüngül bir şeydir. Yüngül bir şeydir. Amma kafir üçün şiddətlidir. Allah korusun bizləri. Ona görə, bunu da hətta deyir, Sa'd ibn Muaz belə neynədi deyir, bunu deyir, gördü deyir. Subhanallah. Peygamberimizin deyir ki, ələ yərqa dəmu'u ki, anasını görür. Deyir ki, göz yaşların dayansa deyir, və yəzəhəbu hüznə ki, sənin deyir, hüznün aradan qalsın. Fə inə ibni ki, sənin deyir, evladın deyir, əvvələ mən dəxik Allah iləy. Yəni, sənə elə bir sözlər deyirəm ki, buna görə əslində sənin göz yaşların dayanmalı, hüznün aradan qalxmalıdır. Çünki deyir, ilk bir quluna görə Allah güldü, o da sənin oğlundur, deyir. Allahın gülmə sifəti Allah məxsus. Vəhtəz ləhul arş. Ərş onun üçün neynədir? Titrədi, deyir. Ərş Allahın yarattığı ən ağır, ən böyük məxluqatdır. 7 səman üzərində, uca Allah ərşin üzərində. Yəni, İbn Həcər buyurur ki, İhtizəzun arş li Sa'd ibn Muaz. Sa'd ibn Muaz'a görə Rəhmanın ərşin titrəməsi nə üçündür o? Yəni, onun gəlişi üçün. Onu qarşılamaq, ona olan hörmətə görədir bu. Subhanallah. Gör, bir insan 6 ildə hansı dərəcəyə çatıb? Sa'd ibn Muaz. Subhanallah. Yəni onu arş xalqul lillahi. Allahın yaratdığı ən böyük məxluqdur. Subhanallah. İstədiyi zaman titriyər. Çünki Allahın yaratdığı məxluqdur. Allahın istəyi ilə titriyər. Nəyə görə titrədi? Sa'd ibn Radiyallahu anh sevdiyinə görə deyir. Subhan. Gör onun adı haralarda tanınır. Sa'd ibn Muaz gör Allah dərgahında məqamı haralara ucalıb ki, Rəhmanın ərşi onu sevdiyindən deyir, titrədi deyir. Hörmət əlaməti olaraq. Çünki Allahın yarattığı hər bir şeydə nə var? His var. Necə ki Peyğəmbərimiz olsan nə demişdi? Cəbəl-i Uhudin. Uhud dağı yuhibbuna və nuhibbuhu. O bizi sevir, biz de onu sevirik. Bakın deyir ki, Yə cibəl əvvibi mə Səba suresi 10. ayet. Allah hatırla ne demişti Davud Aleyhisselam'a? Davud Aleyhisselam okuyana gözəl səslə okuyardı. Deyir, ey dağlar, onunla beraber siz de zikredin. Tusabbihu ləhu səməvətü səb'u vəl ardu. Göylərdə və yerlər, 7 səma, 7 göy Allah'ın şanına təriflər deyər. Hətta buyurur ki, biz hiss etmirik. Və in min şeyin illə yusəbbihu bihamdi. Hər bir şey Allahın yarattığı, canlı, cansız fərqi yoxdur. Allahın şanına təriflər deyədi. Amma siz onların tərifini hiss etmirsiniz. Subhanallah.
Necə ki İbn Məsud deyir ki, biz peyğəmbərimiz sallallahu əleyhi və səlləm vaxtında yeməyin Allahı zikr etməsini eşidirdik deyir. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir ki, Məkkədə elə bir daş ağac yoxdur ki, mənə salam verirdi, onun salamını eşidirdi. Ona görə sonra Sədini müvazinə elədilər, hazırladılar və insanlar Çində daşıyır, baxın. Çox uzun idi Sədini müvazinə, gözəl uzun idi. Fəqaləl münafiqun, münafiqlər belə dedilər. Mə əxafəhə. Nə yüngüldür bu? Yəni, münafiqlərin dəri yüngül barədə onun dərəcəsini aşağı göstərmək üçün deyirlər. Peyğəmbərimizə xəbər çat dedi ki, İnnəmə kənə təhmilul mələikə mən. Çünki deyir, onu deyir, niyə insanlara yüngül əlçiyində? Çünki deyir, onu deyir, mələklər daşıyırdı insanlara bərabər. Hiss etmədilər ki, çiyinlərində cənazə var. Düşünün, elə qul vardı ki, mələklər onun nədir? Cənazəsində iştirak edib. Və Peyğəmbərimiz s.ə.v. əlbəttə ki, Peyğəmbərimiz və sahabələr çox kədərlənirlər. Subhanallah. Ağlayırlar deyir. Hətta Ayşə anamız deyir ki, Mə kəni əhəd əşəddə fəqdə ələl müslümin. Baxın deyir, müsəlmanlara görə Peyğəmbərimiz s.ə.v. və onun iki dostu Əbu Bəkir Ömər və ondan sonra ən şiddətli, ağır gələn vəfat kim idi? Sədin Muazın deyir, vəfatı idi deyir Subhanallah. Hətta nə idi? Hər kəs kənara çəkilib deyir, ağlayırdılar deyir. Ağlamaqdan bilir ki, bu ağlamaq nə üçündür? Sə'd ibn Muaz üçündür, Subhanallah. Baxın, Peyğəmbərimiz s.ə.və bir gün gözəl bir hüllət hərir. Hərir, yəni ipəkdən bir parça verilir. Peyğəmbərimiz sonra ipək giyməzdi. İpək kişiləri deyil. Sonra onu hədiyə verərdi qadınlara. Fəcəl əsəbə yəlmizuna. Sahabilərin biz dövrünüzdə ipək görməyiblər. Kasıbçılıq dövrü, ipək zənginlər də olardı. Giydikləri nədir? Cod parçaydı. Çox xoşlarına gəldi. Başladılar əl vurmağa. Dedilər ki, nə yumşaqdır bu? Yəni, yumşaq parça ömürlərində görməyiblər, subhanallah. Nə yumşaq, belə... Peyğəmbərimiz sanır, ətəcəbun əli min lini hədi. Bunun yumşaqlığından təəccüb edirsiniz. Allah and olsun ki, Sədini Muazın cənnətdə, baxın, Sədini Muazın cənnətdə mindir, yəni əl dəsmalı bundan xeyirlidir, bundan yumşaqdır. Subhanallah. Sədini Muaz uzun idi, ağ, gözəl idi və 37 yaşında, 36-37 yaşında inədi, dünyasını dəyişdi. 30 yaşına gəlmişdi İslam'a. Amma düşün ki, hansı mərtəbəyə nədir? Çatdı, subhanallah. Ona görə Sədin Muazın vəfatı nə vaxt idi? Yəni, Xəndək döyüşündən təxminən 25 gecə sonra o neyini dünyasını dəyişir. Ona görə Xəndək Bəni Qureyza İslamda ən tanınmış nədir? Döyüşlərdən birisidir, subhanallah. Çünki Allah da bu barədə uzun bir nədir? Quran-ı Kərimdə ayə indirib. Möminlərin səbr etməsi Xəndəkdə. Ondan sonra Bəni Qureyza, ona görə Əhzab surəsi. Altı buyurur, Ya yuhəllədən əmanu, ey iman gətirənlər, Uzkuru ni'matallahi aleykum. Allahın nimətlərini xatırlayın. İz cəətkum cunudun. Hansı ki sizin üzərinizə əskərlər gəlmişdi. Fərsəlnə aleyhim rihən. Biz də onun əvəzində onlara öz əskərlərimizi və küləyi göndərdik. Ləm təravvəhə. Hansı ki bundan əvvəl belə bir şey görməmişdiniz. Və kənə Allah bimə tə'məluna basira. Allah da sizin etdiyiniz bütün əməlləri görür. İz cəətkum min fəvqikum. Hansı ki üst tərəfdən, və min əsfələ minkum, aşağı tərəfdən, yəni orduları vəsf edir, 10 min gəlmişdilər. Və izzəqətil əbsaru, və bələqətil qulubil hənəcir, gözlər bərəlmiş qorxudan, qəlblər boğaza yetişmiş, və tadununa billəhi zununa, bəziləri zənnə qapılmışdı. Hünəlikə qtulüyəl müminun, o zaman Allah tələ müminləri imtihana çəkdi, və zilzülü zilzələn şədidə, ayaqlarının altını sirkələdi, deyir. Altan mömini imtihana çəkər, subhanallah. Və iz yəqulu münafiqun. Münafiqlər isə bu zaman nə deyirdilər? Baxın, vəllədinə fi qulubihim marad. Qəriblərinə xəstəri olanlar, mə vəədən Allah və rəsul illə qurura. Allah rəsulun bizə vəd etdiyi boş təmənnidir, subhanallah. Lə iləhlə. Və iz qalə taifətü minhum. Onlardan bəziləri belə dedi, yəhli yəsrib, ey yəsrib əhli, fərciu, qaydın. Və yəstəəzir fəriqu minhumun nəbi. Bəzilər peyğəmbərimizdən icazə alırdılar. Peyğəmbərdə icazə alırdılar. Deyirdilər ki, evlərimizə
Həyat yoldaşlarınız qalıb, yəni köməksiz. Amma onlar qaçmaq istəyirdilər. Kimlər? Münafiqlər. Düşünün. Altı özü vəsf edir bu döyüşün nə qədər çətin olmasını. Subhanallah. Yəni, Allah bu ayədə hamısının öz rəhmətini və onların başına gəldikləri və hamısını eləyir, qeyd eləyir və altıda deyir ki, qələbə çalan kim oldu? Əlbəttə ki, deyir, yenə də möminlər və qəzəfə fi qulubihimur ru'b. Allah onların qəlbinə qorxu saldı. Yəni, bu Əhzab surəsi 9-27-ci ayə. Yəni, çox önəmli ayələrdir. Burada Allah'a bu baş verən hadisəni incəliyi ilə vəsf edir və müminlərin halını izah edir, digərlərin münafiqlərin halını izah edir. Onun görə bu ayələri oxumaq yəni çox yaxşıdır. 9-dan 27-ci ayə Əhzab surəsində. Yəni, Allah burada hamısı nə edir? Vəsf edir. Və möminlər nə edirlər? وَلَمَّا رَعَ الْمُؤْمِنُونَ Möminləri vəsf edir. Baxın. وَلَمَّا رَعَ الْمُؤْمِنُونَ الْأَحْزَبِ Həmçin bu bizlər üçün də imtihan olmalı, yəni ibrət olmalı. Çətin durumda qorxma, çətin durumda sıxıntı, Allaha güvən. وَلَمَّا رَعَ الْمُؤْمِنُونَ الْأَحْزَبِ Möminlər o zaman o dəstələri görəndə 10 min əskər gəlir, düşünün. O zamanın şəraitinə görə 10 min əskər gəlir. قَالُوا هَذَا مَا وَعَدَنَا اللَّهُ وَرَسُولُهُ Bu Allahın və Rasulun bizə vəd etdiyidir. Yəni Allah təala çətinliklə bizi imtahan çəkəcək. Baxın, və sadəqə Allah və Rasulü, Allah Rasulü dediyi sadiqdir. Və mə zədəhum illə imənən və təslimə. Onların ancaq imanaqdır. Ancaq Allaha təslimiyyəti artır. Altı bəzi mömin qulunu imtihana çəkər. Nəyə görə? Xəstəliklə, kasıbçılıqla, qıtlıqla, yaxın itirməklə. Həyatdır bu. O anda sən Allahın qəza və qədərinə etiraz edəcəksən, yoxsa təslim olacaqsan. Deyəcəksən, innə lillahi və innə iləyhi raciun. Bizi Allah yaradıb və biz də Allaha qayıdacaq. Baxın, deyir ki, minəl müminilə ricalun. Möminlərdən kişilər vardır ki, sadəqu mə əhədullah aleyh. Onlar əhədlərində sadiq oldular. Yəni, döyüşdə sadiq oldular, vuruşdular. Bu, həm sahabələrə, həmçində bütün müsəlmanlara aiddir. Döyüşdə düşmənlə vuruşublar. Bizim qəhrəmanlarımıza da aiddir bu ayə. Səngərdə vuruşdular ermənilərə qarşı. Allah şəhidlərimizə gəni-gəni rəhmət eləsin. Allah qazilərimizi qorusun. Sadiq oldular döyüş meydanında, qaçmadılar, ermənilərini elədilər, məğlub elədilər. Bu ayə bütün şəhidlər üçündür və bütün Allah yolunda savaşanlar üçündür. فَمِنْهُمْ مَنْ قَدَى نَحْبُ Onlardan bəziləri əhdində vəfalı oldular, vəfat etdilər, şəhid oldular. وَمِنْهُمْ مَنْ يَنْتَغِرْ Bəziləri isə hələ də gözləyir şəhid olmağı. Subhanallah. Qəlbində nə var? Şəhid olacam. وَمَا بَدَّلُوا تَبْدِيلًا Heç zaman nədir deyir? Değişmədilər. Allah da nə deyir? لِيَزِيَ اللَّهُ صَادِقِينَ بِصِدْقِهِمْ Sadiqlər o niyyətlərində sadiq olduqlarına görə Allah onları mükafatlandıracaq deyir. Şəhid olmasa belə Allah onu şəhidli məqamına çatdıraq. Onu görə Peyğəmbərimiz salsan nə deyir? Bir insan Allah Tağdan sid ürəyinə şəhidli istəsə yatağında ölsə belə Allah onu məqama çatdırar. Yəni düşməndən döyüşdə ölmədi, başqa cür ölmədi. Nəyə görə? Həqiqətən qəlbində sid ürəyinə şəhid olmağı var idi. İstəyir bunu. وَيُعَذِّبَ الْمُنَافِقِينَ اِنْشَاء Amma münafiqləri isə istəyər, əzab verər, istəyər, neyər, bağışlayar. Subhanallah. وَرَدَّ الَّذِينَ كَفَرُوا بِغَيْذِهِمْ Amma kafirlər o əsəbi ilə, qəzəbi ilə, nifrəti ilə neyin edilər? Allah onların fitnəsini geri çevirdi. لَمْ يَنَالُوا خَيْرًا Xeyrə də nail olmadılar, Mədinəni işğal edə bilmədilər. وَكَفَ اللَّهُ الْمُؤْمِنِينَ الْقِتَالِ Allah nə edir? Bu döyüşdə möminlərə kifayət etdi. Məğlub oldu qarşı tərəf. Və kəna Allah qavi, yəni əzizə. Həqiqətən Allah güclü və izzətlidir. Subhanallah. Ona görə nədir? Bu Əhzab surəsi 9-27-ci ayə. Ona görə də Xəndək döyüşü ən mötəbər İslamda, ən faydalı döyüşlərdən ki, ondan sonra bir daha Qureyş Mədinəyə hücum edə bilmədi. Yəni bütün gücləri qırıldı. Ona görə nədir Peyğəmbərimiz s.ə.v. Biz onlara daha hücum edəcək. Onlar bizə bir daha hücum edə bilməyəcəklər. Və həmçində Bəni Qureyzanı çıxarmaqla da Mədinənin ətrafını təmizlədi. Nədən? Xainlərdən. Hər an xəyanət edə bilərlər, düşmənə yardım edə bilərlər. Ona görə də bu Xəndək döyüşü, möminlərin sabit olması,
izzetini Allah Teala ne inedi? Bizlere buyurdu Xəndəy döyüşü və sonra Bəni Qureyzə barəsində nədir? Baş verən nədir döyüşdə? Ona görə ən çətin anlarda sahabələr nə edirlər? Sabit oldular. Allah ondan razı olsun. Ona görə də şəhid oldular. Şəhid olmayanlar Mədinəyə qayıtdılar və sonra burada iştirak edən sahabələr ki, baxın Allah da onları necə hazırladı? Bütün döyüşlərdən keçdilər və sonra nə edirlər? Rum imperiyasını məğlub elədilər. Rum imperiyasının məğlubunu kim vermişdi? Müjdəsini Rasulullah sallallahu əleyhi və səlləm harda Xəndəy döyüşündə. Düşünün, hicrətin 5-ci ili, soyuq, aclıq, 10 min insan gəlib peyğəmbərimiz sallallahu əleyhi və səlləmin qarşısına Xəndəy qazıyarkən böyük daş çıxıb, deyə ya Rasulullah, gəl bu daşı sındır, biz sındıra bilmirik. Ən çətin anı kimi çağırdılar peyğəmbərimizi. Peyğəmbərimiz külünglə vurur, deyir ki, Allahu əkbər. Burdan baxım deyir, Rumun saraylarını görürəm. Allahu Ekber, buradan baxın deyip Fars'ın saraylarını görürüm. Düşünün, sahabeler sevindiler. Müjdədir. En çetin anda müjdələdi Allah da onları. Düşünün, Mədinə təhlükə var. 10 min əskər, nəticəni bilmirlər. Allah da müjdəli ki, hələ bu nədir? Siz Rumları və Farsları məğlub edəcəksiniz. O Peyğəmbərimizin müjdəsindən neçə il sonra baş verdi? 5-ci ildə demişdi hicrətin. Hicrəti 14-cü Rum imperiyası məğlub edildi. Neçə il? 8 il sonra, yoxsa 9 il. 9 il sonra. Hicrətin 15-ci ilində də 10 il sonra Fars imperiyası məğlub edildi. Həmçin Peyğəmbərimizin salsam kəlamları nədir? Vəhiydi. Peyğəmbərimiz demiş, fəth edildi, fəth edildim, edildi. Onun gibi həmçin kimlərə dəlildi? Rasulullah hədisi inkar edənlərə əleyhinə ən güclü dəlildi. Peyğəmbərimizin dediyi nədir? Vəhiydi. Və bu oldu. Ona görə də bəziləri görürsən ki, bu şovinizm, bəziləri sahabələri sevmirlər, sahabələri dil uzatırlar. Dəhdləri nədir? Niyə o sahabələr Fars imperiyasını məğlub edib deyir? Məsələ siyasi məsələdir, dini məsələ deyil. Necə ola bilər ki, bu ərəblər, Rumlar bizi məğlub edə bilməmişə tarix boyu, bu ərəblər, bədəvilər gəlib bizi məğlub elədi. İnana bilmirlər indiyə qədər də və onun şokundan çıxa bilmirlər və sahabələrə küfr edirlər. Abbəkir söylər, Ömər söylər, deyə sahabələr söylər. Yaxşı, bunun müjdəsini Peyğəmbərimiz vermişdi Xəndəydə. Söyün görün Peyğəmbəri söyə bilərsiniz. Peyğəmbərə dil uzata bilərsiniz. Bunun müjdəsini verən Peyğəmbərimiz, sahabələri təşviq edən Peyğəmbərimiz. Niyə Peyğəmbərimiz sahabələrə dil uzadırsınız? Subhanallah. Niyə, nədir bunların imperiyası dağılıb deyə. Çünki nədir Peyğəmbərimiz s.ə.v. İzə səxata Kisra fələ bə'də. Kisra, yəni Fars. İmperiyası sukut edilsə, bir daha olan imperiyalar olmayacaq. Ola da bilmirlər. Nə qədər vaxt keçib? Üzərindən 1405-i çıx, 1400 ildir Peyğəmbərimiz sazı nə demişdi? Onlar deyib, sukuta uğrayandan sonra bir daha imperiyalar olmayacaq və olmurlar da. Ona görə də bu Xəndəy döyüşü və digər hadisələr, yəni mömin ibrət almalıdır, həm sabit olmalıdır, həm bəra vaxtı, müsibət vaxtı. Ona görə də bizlər üçün ibrət olmalıdır. Allah Tala sonumuzu gözəl eyləsin. Uca Allah Tala bütün şəhidlərə qəni-qəni rəhmət eyləsin. Bütün İslam şəhidlərinə, həmçinin Qarabağda bizim qəhrəman balalarımız şəhid olub. Allah onları qəni-qəni rəhmət eyləsin. Dərgahında ən uca məqama yetişdirsin Allah Tala. Allah Tala qazilərimizə də kömək olsun. Çünki şəhid olmasa belə, qazilərin də savabı nədir? Qiyamət gününə qədər davam edir. Bəzən qazilər soruşur ki, biz şəhid olmadıq, o məqama çata bilmədik. Biz qazi olmasan, qazi nə deməkdir? Və sən sərhədləri qorumusan, vuruşmusan, sənin savabın, sən dünyadan köçəndən sonra da sənin əməl dəftərlərinə yazılmanın eyni davam edir. Qazilik də böyük şərəfdir. Bir qazimiz şəhidlərdən danışanda ağlayarlı mesaj göndərmiş ki, mən şəhid olmadım, o məqama çata bilmədim. Şəhidlik Allahın seçimidir. Amma qazi də böyük məqama çatır. Çünki nəyə görə? Əməli bitməz onun. Bu dünyadan köçəndən sonra da onu əməl dəftərində yazır. Nəyə görə? Çünki o torpaqları düşməndən azad edib. Orada nə qədər ibadət ediləcək, xeyir işlər olacaq, müsəlman o torpaqda yaşayacaq, sən bu dünyadan köçüm gedəndən sonra da sənə sağ əməllər və nədir? Əməl dəftəri yazılmağa davam edəcək. Allah da ordumuzu qorusun, ordumuza güc-qüvvət versin hər zaman düşmənlərə qarşı. Uca altı dünyasını dəyişən valideynlərimizin məkanını cənnət eyləsin. Uca altı evladlarımızı salih qullarına eyləsin. Evladı olmayanlara salih evladlar bəxş eyləsin. Uca altı bizlərə gözəl sonluğu bəxş eyləsin. Sonumuzu gözəl eyləsin.
Gözəl sonlu ola bu niyanın köçməyi nəsib eləsin. Uca Allah-u Teala ölkə rəhbərimizi qorusun, işlərini müvəffəq eləsin. Amin.